Birləşmiş Ştatlar Prezidenti Joe Biden Misirlə Qəzza zolağına humanitar yardım göndərilməsi üçün sərhədin açılması barədə razılığa gəldiklərini bildirib. O qeyd edib ki, humanitar yardımlar sərhədi keçdikdən sonra digər tərəfdə BMT onu qarşılayacaq. Biden həmçinin bildirib ki, əgər Həmas yardımları müsaadə edərsə, proses dayanacaq. 150-yə yaxın yük maşınından mümkün qədər çoxunu keçirmək istəyirik. Onların hamısı ilk tranşdan keçməyəcək. Öhdəlik budur ki, maşınlar sərhədi keçsələr, BMT digər tərəfdə olacaq. Bunu həll etmək yəqin ki, biraz vaxt aparacaq. Ancaq əsas məsələ budur ki, Həmas yardımları müsaadə edərsə və ya keçmələrini istəməzsə, bu son olacaq. Həmas yardımları müsaadə edəcəyi təqdirdə humanitar yardım göndərməyəcək. Bu, mənim götürdüyüm öhdəlikdir. Misir Prezidenti Abdel Fəttah Əs-Sisi ilə danışıqlar səmimi idi.